Salam, əziz, hörmətli, çox dəyərli həmkarlar, dostlar, böyük sənət adamları. Bugünkü toplantımızın məqsədi odur ki, Amerikada təsis olunmuş Əli Haqşinas Fondunun döş nişanı ödülü və diplomları 4 nəfər böyük sənət adamına təqdim olunur. Bəli, doğrudan da bu adamlar sənətdə misilsiz xidmətlər göstəriblər. Hər birinin öz yeri var bu işdə, öz çəkisi var, öz yolu, öz izi var. Musiqi aləmində bu adamlar yaxşı tanınırlar. Əli Haqşinas Fondu Amerikada onun ömürgün yoldaşı Rübab xanım Haqşinas və Bakıda Cavab Təbrizli Tağızadə Həssas Əli tərəfindən təsis olunub və təsis olunandan indiyə qədər artıq dəfələrlə bu fond çox səviyyəli, möhtəşəm xeyriyyə tədbirləri keçirib və bu iş həmişə də davam edəcək. Əli Haqşinas Təbrizdə anadan olub böyüyüb, lakin ömrünün sonlarını Amerikanın Texas ştatının Houston şəhərində yaşayıb yaradır. Azərbaycan qarmonunun sevdalısı olub. Bu sənətin böyük təbliğatçısı kimi tanınır. Və hara gedirsə, Azərbaycan qarmonu onun yanında olur. Harada onun çıxışı olursa, Azərbaycan xalq oyun havaları, muğamlar, diringilər, rənglər, dəramətlər, bəstəkar mahnıları, hətta Üzeyir bəyin nəhəng əsərləri tərənnüm olunur. Əli Haqşinas sıradan bir sənətçi deyil. O, doğrudan da Azərbaycan musiqisinin sevdalısı, onun əsl təbliğatçısı idi. Qarmon sənətçilərimiz çoxdur. Lakin hər adam o işi görə bilmir. Böyük sənətkarlarımız var ki, fəxrlidirlər, əzizimizdirlər, dəyərlimizdirlər. Lakin əli qədər o yüksək işləri görə bilməyiblər. Bu günlərdə çapdan çıxıb, qarmon ifasılığı sənəti və onun Azərbaycanda tədrisi. Mənim bu kitabım məhz Əli Haqşinasın əziz və nurlu xatirəsinə həsr olunur. Ruhu şad olsun. İlk növbədə bu fondun təsisi Cavad Təbrizliyə söz verək, sonra ödülləri təqdim edək. Çox sağ olun, Mətin müəllim. Təşəkkür edirəm bütün dostlardan iştirak etdiyiniz üçün. Əslində, Əli Haqşinasın il mərasimində, may ayının 5-də biz bu medalları bölüşdürmüşdük. Amma o dostlar ki, o gün vaxt edə bilməmişdilər, iştirakçıları yox idi. Bu biraz təxirətçi bugünkü günə təsadüf elədi. Yəni, bu günləri yığışmaqda məqsədimiz bu idi ki, Abbas müəllim yox idi, Əmər müəllim yox idilər o gün orada və Sərxan müəllim nəysə və Arzu müəllim, bunlar da biraz qarma-qarışıqlıq olduğunda ona görə edə bilmədilər. Amma əslində bunun haqqında bu məqsəd nə idi, niyə bu təşkil olundu və niyə bu ödül düzəlindi, bunların haqqında müəyyən fikirlər var və mən istəyərdim ki, böyük sənətkarlarımızdan bunun haqqında da açılışın mən deyəm fikrimizi o əgər əski tərəflərində dostlarımız və sənətkarlarımız o lazımi cəhətlərin kamillətmək üçün yol göstərə bilər. Belə ki, əslində Əli Haqşinasın Təbriz şəhərində o zamanki musiqinin çətin vaxtları idi. Bir yük qoyuldu, yəni o musiqi alətlərindən tar, kaman, bir ayrı sahədə onların faalları var idi. Amma Əli Haqşinasa da belə düşdü ki, ya indi öz istəyi ilə və ya şansdan belə ki, qarmon sənətində də o mənəvi yükü o daşımalı oldu və o bu sənətin yayımında daha fəaliyyət elədi, daha çox fəaliyyət elədi, belə deyək. Amma qarmon aləti biz bildiyimiz qədər ki, üzr istəyirəm böyüklərdən, amma bildiyimiz qədər. Belə ki, əslində bizim tar və ya kamanımız və ya ayrı alətlərimiz, misal üçün, klarnet sözü bəzən işarə olunur ki, qərənəy sözüdür, bizdən alınmış bir sözdür. Amma hər halda bu qarmon sənəti çox dərin onlar qədər yaşı olmadığına qədər bir növ müasirliyi ilə keçmişi
bir-birinə bağlayan, bəli, və Azərbaycan qarmonu düyünləri deyiləndə akordiondan əgər bir nəsə ilham alınmış bir alət, musiqi aləti olduğunda da, amma Azərbaycanın musiqisinin və ifaçılarının qüdrətini dünyaya göstərmək üçün ən yaxşı vasitələrdən oldu, yerini tapdı və bu günlərdəki bu sözü deyənlər var, böyüklərimiz bütün dünyada. Əlaqşünaslar bunu başa düşərək və danışdıqlarımızda əlaqşünaslar bu ki, Əmər müəllim xəbəriniz oldu, bilmirəm ya, yox ki, Dünya Akordeon Assosiasiyasından onlar Houston şəhərinə yığışırdılar və qarmonu da əli onlara tanışdırmaqla onlar çox maraqlanır və bizim qarmonçalanlardan orada olub, ora medal yapışdırmışlar. Çox əhəmiyyətli bir hadisə idi. Və belə ki, təbii ki, bunun haqqında dediyim kimi böyüklərimiz buyurarlar və o ki, təqdim olunacaqdır. Mən bilmirəm, Əsəm müəllim, siz özünüz təqdim edirsiniz, ya kimsə, məndən bu qədər. Çox sağ olun. Teşekkür ederim. O dediğiniz asosiasiya ki var, həmin asosiasiya ilə Əli Haqşinasın sıx əlaqəsi var idi. Mənim evimdə Əli Haqşinasın mənə verdiyi o reklamlar, afişalar qorunur. İndi də məndədir. Yəni, bəli, Azərbaycan qarmonunu tanıtdırmaq üçün ora yol tapırdı. O baxış müsabiqələrdə, festivallarda Azərbaycan qarmonunu tanıtdırırdı. Bəli, haqlı olaraq deyirlər, ruhu şad olsun, elə böyün ruhu da şaddır. Bu tədbir onun xatirəsinə, gördüyü işlərə həsr olunub. Deməli, Abbasqulu Nəcəfzadə sayı hesaba gəlməyənə qədər onun əsərləri, geniş məqalələri, televizya çıxışları, xarici ölkə səfərlərində böyük konferanslardakı çıxışları hamısı var və o çox böyük tədqiqatçıdır. Onun tədqiqat işlərinin hər birinin bizim musiqi mədəniyyəti üçün çox böyük əhəmiyyəti var. Və zaman-zaman onun əsərlərinə istinad edirik. Şəxsən mən özüm məqalələrimdə, kitablarımda istifadə edirəm. Özü də o qədər xeyirxah adamdır ki, heç kəsdən köməyin əsirgəməz. Bildiyin həmişə hamıya verməyə hazırdır. Şəxsən mən bir tədqiqatçı olaraq, bir sənətşünas olaraq ondan çox şey öyrənmişəm. Yəni, məsləhət almışam, heç nə də əsirgəməyib, mənə düz yol göstərir. Bu gün də gənclər üçün o əsl örnəkdir. Gəncləri elmə cəlb edir, həvəsləndirir, elmə gətirir. Onun kitabları yalnız Azərbaycanda deyil ki, Türk dünyasında var, Avropa ölkələrində var, Amerikaya gedib çıxıb. O, Türkiyədə bir elmi konferansda necə çıxış edirsə, Fərai müəllimə ikisi getmişlər. Fərai müəllim gələndən sonra dedi ki, mən yerimdə oturmuşdum, mən böyük fəxarət hissi keçirirdim. Qürurlanırdım ki, belə Azərbaycan alimi var. Azərbaycan musiqi mədəniyyəti haqqında danışır, musiqi alətləri haqqında danışır. Bəli, alətşünas alimdir də. Deyir, bir-bir götürür, hamısını çalır, hamısının imkanlarını göstərir. Zaldır, heyrətdədir, deyir, bu çalgı alətləri necə çalır? Bir-bir hamısını çalır, göstərir, əlbəttə, neçə alətə imkanı var etsə, onlarla getmişdi də. 82 alət dilləndirə bilir, amma hamısını aparmamışdı ki. Azərbaycan alətlərindən ən əsası olanları aparmışdı, hamısını da göstərmişdi. Yəni, onun haqqında geniş danışa bilərik, onun haqqında məqalələr var, onun haqqında mənim kitabım var. Çox arzu edərdim ki, o kitab nəşr olunsun. Özüm də xoşu gəlir, özü də bəyənir. Amma mən nə qədər sağlam o kitabı nəşrdə. Bu ödülün birini hörmətli alimimizə təqdim edək. Hacı Abbasqulu bəy, buyursun. Mənə söz verirsin. Bəli. Minnətdaram, təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Mən çox sevinirəm ki, Əli Haqşinasın adına belə bir
xeyriyyə cəmiyyəti sayılır da, elə deyil. Fond yaratmış. Fond yaratmışsınız. Əli Haqşinasın ruhu bugün şad olur. Mən onunla 2016-cı ildə telefonla əlaqə saxlamışım. Mən Indiana ştatına, orada Indiana Universitetində üstad dərsləri verməyə dəvət edilmişdilər. Amerikada yaşayan professor Şahriyar Danışgari, bəlkə eşitmişsiniz onu. Orada sonra mənə demişdi, əvvəldən demişdi ki, Əli müəllim də qoşulacaq, onun yığma orkestri var idi. Hər bir ölkədən, bir şəhərdən gəlirdi. Və sonra zəng elədi, dedi ki, onun orada nəsə işləri çıxıb, gələ bilmir. Telefonla tanışdıq. Bax, ilk dəfə orada tanış olduq, sonra Bakıya gəldilər, görüşdük, elədik. Allah onun ruhunu şad eləsin. Əhsən müəllim elə onun sağlığında da Əhsən müəllim onun çox təbliğatçısı idi. O Cabir Novruzun şeiri var ya, məşhur şeiri. Sağlığında belə qiymət verir insanlara. Onun elə sağlığında Əhsən müəllim onun yazılarında dəyərin verirdi. Mən çox sevinirəm ki, bax, belə bir fond fəaliyyət göstərir. Bu cavanların da gələcəkdə, mən inanıram ki, bu fond fəaliyyətini davam etdirəcək. Gələcəkdə də bizim istedadlı alimlərimiz, ifaçılarımız bu ödüllə dəyərləndirəcəklər. Bu qədər. Təşəkkür edirəm hamınıza. Sərxan Abiyev. Artıq bugündən Sərxan abi deyə çağıracağıq. Çox gözəldir. Sərxan abi necə gözəl səslənir. Yəni bizim milli adımız, milli soyadımız qorunmalıdır. Yaxşıdır ki, bu məqamda, bu qərara gəlmişsiniz. Çox yaxşı. Babamın adıdır. Sərxan Abiyev Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dosentliyi, əməkdar artistdir. Həmçinin böyük tədqiqatçıdır. Tədrisə aid xeyli onun əsərləri var və tədrisdə istifadə olunur. Yeri gəlmiş ona da deyirəm ki, ali tədris ocağında ilk ixtisaslı qarmon müəllimi Sərxan Abiyev olub. Düzdür, ona qədər də olurlar. Lakin onlar başqa çalgı alətləri, ifaçılar olur, gəlib qarmon dərsi deyirlər. Lakin ali məktəbdə qarmonu tədris edən ilk müəllim Sərxan Abiyevdir. Sərxan Abiyev bizim bütün tədbirlərimizdə iştirak edir. Yəni, musiqiyə aid nəinki bizim, başqalarının da keçirdiyi tədbirlərdə iştirak edir, söz verəndə sözün deyir, lakin qonaq kimi də iştirak edir, öz yeri, öz məqamı var. Hələ çağırılıbsa, orada Sərxanın öz yeri var. Və xahiş edirəm, onun da özünün medalını təqdim edək, diplomunu təqdim edək. Təşəkkür ederim. Mənə demədin, ona için göstər. Siz də göstərin. Yaxşı, boş istə. Ayrıcadan çəkərsən. Osman bir yerdə, tək yox. Məncə bir yerdə istəyirsən. İndi deyə bilərlər ki, Əhsən müəllim, Abbasqulu qarmon çalan deyil ki. Qarmon tədqiqatçı. Amma tədqiqatçı. Abbasqulu hanım, xahiş edirəm, əgər mümkün olsun, mətni oxuyasınız da. Baş üstə. Çox sağ olun. Hörmətli Abbasqulu Nəcəfzadə, musiqi mədəniyyətinə sonsuz sevginizi və bu sahənin inkişafına təmənnasız xidmətinizi nəzərə alaraq sizi görkəmli sənətkarımız, unudulmaz qarmon ifaçısı Əli Haqşinasın xatirəsinə təsis edilmiş ödül və təqdimnamə ilə təltif edirik. Sayğılarınız da Əli Haqşinas fondu. Çox sağ olun, təşəkkür ederim. Mən əvvəla onu demək istəyirəm ki, Əli Haqşinasın ruhu şad olsun. İkincisi demək istərdim ki, tam səmiyyətlə deyirəm, qabaqdan gəlmişdi heç yox, bilmirəm.
İndi bu qədər insanın içində mənim seçilməyimə, əgər doğrudan da əməyim varsa, mən bunu çox sevirəm. Üçüncüsü, bayaq da Abbasqulu müəllimlə danışdınız. Abbasqulu müəllim elə bir obadandır ki, elə bir eldəndir ki, ona cəhbərlər yetişdirib, müşkülər yetişdirib. Və Abbasqulu müəllim elə belə sənətə gəlməyib və mən şəxsən özüm də onun zamanında əsərlərindən bəhrələnmişəm. Yazdığı əsərlərindən bəhrələnmişəm. Fondun uğurlu və düşərli olması üçün Bakıda Cavad Həssas qardaşımızın böyük əməyi var. Və eləcə də Əli Haqşunas haqqında olan bütün tədbirlərin əziyyətini Əhsən Rəhmanlı çəkib. Həmçinin bunların görükməyən iş yeri var. Yəni işinin görükməyən tərəfi var. Azər qardaşımızın böyük əməyi var. Bunu qeyd eləməmək ən azından haqqa girmək kimidir. Çox sağ olun. Və hesab edirəm bugünkü gündə Allahın izni olub ki, bu qədər adam gəlib bura. Məsələn, mən həmişə mənimlə səhərəsə dəvət edəndə deyirəm, niyyətim var gəlib. Mənim üçün söz böyük rol oynayır. Mən deyə bilərəm gəlib. Allahın izni olmayan sonra mən nətə gələ bilərəm? Deməli, Allah gör nə qədər bizi istəyir ki, bugünkü gündə biz bir yerdə toplaşmışıq. Və bugünkü gündə Allah yenə deyirəm, qəni rəhmət eləsin, Əli Haqşanasın, belə deyək, ruhu şad olsun. Və mən fonda təşəkkür edirəm ki, mənim çəkdiyim əməyi qiymətləndirib. Hamınıza təşəkkür edirəm. Sağ olun. Fazla bir arayış verəm. Lütfen. Deməli, bayaq dediniz ki, soyadı ilə bağlı. Necə dediniz? Abi. Abiyev. Abiyevdir də. Bəli, bəli. Mən deməli bizim Xızı ziyalıları haqqında araşdırmalar aparıram, həm də onların mənsub olduğu kəndlərlə bağlı. Özünün xəbəri yox idi. Deməli, sonra Çuxurzəlidir də kəndimizin adı. Xızının bütün kəndlər haqqında materiallar toplamışam. Qismət olsa bir onları kitab şəklində buraxacağım. İnşallah. Mən zəng elədim ona, deyirəm ki, sən bilirsən, sizin kəndiniz birbaşa Türkiyə ilə bağlıdır. Deyir, mən sən hardan bilirsən? Deyirəm, arxiv materiallarında, deyir, gedib axtarıb da orada, şəcərəsini də tapıb, deyir. Yəni ona görə abi də Ağabey sözündəndir. Ağabey, Türklər Ağabey'e, bunun böyük babası soyadını ki daşıyır, Ağabey kişi oldu. Uğurlar arzulayacaq. Soyad təşəkkür olundu. Çox sağ olun, teşekkür ederim. Enver Sadıkov. Azərbaycan Milli Konservatoriyasının dosenti. Xalq artisti. Sözün həqiqi mənasında Azərbaycan musiqi mədəniyyətində xüsusi yeri olan, böyük xidməti olan əvəzsiz musiqiçi. Virtuoz qarmon ifaçısı. Çox gözəl aranjmançı. Azərbaycan musiqisini dünya səhnələrində layiqincə təbliğ edə bilən bir soydaşımız. Onun Azərbaycan qarmon sənətinin inkişafında o boyda xidməti var ki, mənə elə gəlir ki, ölkəyə gəlməz. Və Enver Sadıkov özündən qabaqki ustadlardan öyrənə gələ özü məktəb yaratdı. Özünə desəm, deyəcək, yox, mən neynəmişəm ki? Yəni, o qədər təzələrkən insandır ki, o elə deyəcək, lakin elə deyil. Fat göz qabağındadır, cəmiyyətdir, musiqi cəmiyyəsinin içindir. Bəs görürük yaxı, onun ifalarından faydalanırlar, bəhrələnirlər, yol götürürlər, iz salırlar. Enver'in də haqqında inşallah mənim kitabım çıxacaq. Düşünürəm ki, Allah mənə ömür verər ki, o kitabı ortaya gətirək. O kitaba 7-8 ad vermişdim. Azər baba onları bilir, hamısı bir oxuyub. Demişik ki, bunun içərisində seçəcəyik. Orada, məsələn, Enver sənətinin əsas xüsusiyyətləri də var. Enver sənət, Enver fenomeni, Enver Sadıkov fenomeni var. Lakin Şəki tədbirində Allah Teala mənə yadıma saldı ki, onu səhnəyə dəvət etməmişdən öncə mən dedim ki, mən o kitabın adını dahiliyə doğru qoymaq istəyirəm. İndi Allah Teala mənə yadıma saldı. Hələ həmin fikirdə də gedirdim. Mən bunu əbəs elə demirəm.
O insan kimi də artıq dahiliyə doğru gedir. Bütün insani xüsusiyyətləri ilə o yolu tutub gedir. Həm də sənətdə dahidir. Demirəm, sənətdə dahilərimiz olmuyor. Sənətdə dahilərimiz olubdur. Oturub başda. Qarmon sənətin dahisi deyil. Bəli. Amma Ənvər də dahiliyə doğru gedir. Sonra kitabın elektron variantının bir nüsxəsini onun özünə verdi. Onu oxumağa başlayandan sonra dedi ki, Həsən müəllim, bəlkə bunun adını dəyişək, dahiliyə doğru qoymayaq. Dedim, sən necə ürəyin istəyir? Mən belə görmüşəm, belə yazmışam. Yox, mən elə gəlir ki, onun üstündə fikirləşək gərək, dəyişək. Hələ vaxta var. Amma mən fikrimdə qalıram. O, kitabın içindən nə çıxacaqsa, onu nə qane edəcəksə, onu kitabın adına verəcəyik. Həmçinin Ənvər Sadıqovun da bu misilsiz xidmətləri dünya səhnələrində Azərbaycan musiqisini layiqincə təbliğ etməsi, Azərbaycan qarmonunu tanıtdırması, yeni Azərbaycan qarmonu yaratması, yəni ixtirasıdır. Onun əlindəki hazır Reyneber adlı qarmon bir ixtiradır. Bəli, dövrün tələbidir. Fikirləşdi, tapdı, qoydu. İndi ardıcılar da o qarmonlardan düzəldirlər, lakin düz eləmirlər. O qarmon elə Ənvərsindir. Ənvər dünya səhnələrinə gedir, dünya xalqlarının arasında çıxış edir. O bilir ki, orada surdina da lazımdır, orada registr da lazımdır, hansı səslər lazımdır, hansı əsəri ifa edəndə hansı tembrə ehtiyacı var. Bunlar illərlə fikirləşib o. Ona görə də Ənvər Sadıqov dövlət sənətçisidir. Hal-hazırda Azərbaycandan dünya ölkələrinə göndərilən qrup Qaytağı qrupudur. Ənvər Qaytağı qrupu ilə bir daha sevildi, seçildi. Özü də musiqiçilərin tədbirlərində həmişə gəlir, təmənnası çıxış edir. Yəni, bu açıq deyirəm ki, o işi heç kəs görməz, şəxsən Ənvər edir. Mənim də həyatımda olan nə qədər xeyir işlər olub, hamısında Ənvər Sadıqov gəlib, öz qrupu ilə çıxış edib. Bu günlərdə də, ayın 6-sında da gəlib, orada möcüzə yaradır. Əsl səhnə çıxışı, səhnə sənəti göstərir. Mənim məclisimi şərəfləndirir, fərəhləndirir, qüvvətləndirir, göyə qaldırır. Sağ olsun. Özünü təqdim edək. Oxu. Oxu. Ənvər müəllim, oxu deyirəm. Başüstə. Başüstə. Üzr istəyirəm mən. Çəkil ki, nəzər alın. Çəkil ki, oraya yer, hər şey yer. Hörmətli Ənvər Sadıqov, musiqi mədəniyyətinə sonsuz sevginizi və bu sahənin inkişafına təmənnasız xidmətinizi nəzərə alaraq sizi görkəmli sənətkarımız, unudulmaz qarmon ifaçısı Əli Haqşunasın xatirəsinə təsis edilmiş ödül və təqdirnamə ilə təltif edirik. Saygılarımızla Əli Haqşunas fondu. Çox sağ olun. 0505. Ha, 5-ci aydan maşallah. Ənvər müəllim, siz Əli Haqşunasa tədbir tutanda, bu tamam təsadüf idi. Dediniz ki, 4-cü günümüz. Siz onu fikirləşmişdiniz. Keçən il idi. 24-də idi. 24-də idi. Sonra dediniz ki, bəli. Sonra dediniz ki, bu oldu 4-cü gün, 4-cü ay. 4-ü 2020. Siz də bunu 5-ci ay. Biz ona qəti olaraq elə bir fikrimiz yox idi. Əsl müəllim, mən onu təyin eləmişdim. 6-cı günə, ayın 3-ünə, mayın 3-ünə. Mən dəyişdim deyəsiniz. Bəli, hamıya da yaymışdı onu, siz gedirdiniz. Onda da elə 5-ini. Sonra Həsən müəllim deyir ki, yox, olmaz 6-cı gün. Musiqicilər az olurlar, iştirak üçün 1-ci gün daha məsləhətdir. Biz bu tarixi yazında gördük 5-i, 5-25. Təsadüf olmur da, zərurətlər. Allahın yazısıdır. Çox sağ olun. Mən təşəkkür edirəm. Mən nəsə deməliyəm və əlbəttə ki, çətinlik çəkirəm. Çünki bizim doğrudan da çox böyük insanlar, yəni sözün əsl mənasında əyləşir və bizim əfsanəmiz, Allah can sağlığı versin, Zakir mənim yanında ələ söz deməyi, ifadan danışmam, amma danışmaq da çətindir. Və burada elə bir alimlərimiz əyləşib ki, yəni
Əhsən müəllim söylədi indi. Mən uzunçuluq istəməmeliyim, amma ürəyimdə də çox şey var. Çünki onu nə vaxt deyəcəyik, bəs elə bir doğrudan da sizin yanınızda desəm daha yaxşı olur. Yəni hər birinizin mən heç vaxt şəxsi mənafeyimi həyatı boyu gülməmişəm. Bunu bir Allah bilir və əzizlərim, yaxınlarım bilir. Amma yəqin ki, siz də artıq tanışıq da, illərin xatirəsi var, yəni beynimizdə, düşüncəmizdə və heç vaxt həmişə ictimai fikri düşünmüşəm, ümumi işi düşünmüşəm, ansambl çalışsın düşünmüşəm, ümumi işin yaxşı olmağını, üzə artmağı düşünmüşəm, can yandırmışam. Şükür bugünə, yəni hər bir şeydən belə həyatı boyu ağlıma gəlməz ki, mən məsələn belə ola bilərdim. Çünki mən həmişə düşünürdüm ki, birdən gücüm çatmaz, nəsə olmaz, uşaqlıqdan gözlərim zəif olur, nəyəsədən deyil. Amma necə gətirirsə, bilmirəm, bu alət artıq mənim həyatımın yarısından çoxu bir ailəmdir, bir də alətimdir, alətlərimizdir. Yəni bu qarmon ümumi simvol olaraq qarmon aləti və burada həmişə özümdən danışmaq istəmirəm, gələcəm mətləbə amma. Yəni onu demək istəyirəm ki, hər birinizin mənim üçün böyük bir kəlməniz olsa belə mənim üçün böyük zəhmətiniz var, onu halal edin. Çünki həyat da bilmir olmur, bugündən sonra nə var, bir saniyədən sonra nə baş verəcək onu bilmir. Yəni Zakir müəllim ustadımız başda olmaqla, hər biriniz, Əhsən müəllim, siz özünüz nə qədər zəhmət çəkirsiniz bu işdə. Azərbaycan qarmon ifaçılığının təbliğatında, nə bilim, təqdimatında, deməli, verdiniz qabağa ki, sənətdir, ifa edirik. Düzdür, mən də tək ifaçı deyiləm. Bunu yaxşı mənada etiraf edirəm ki, mən tək, yəni, qarmon çalğısı deyil də, yəni, musiqiçi kimi fəaliyyət göstərirəm. Bunu təvazökarlıqdan uzaq da olsa deməliyəm. Çünki bu faktdır. Çünki mən düşünəndə qarmon vasitəsilə düşünmürəm. Mən ümumi musiqini düşünürəm və qarmon aləti sadəcə olaraq əlindədir. Yəni onun vasitəsilə fikirlərimi və nəsə bacardığımı çatdırmaq istəyirəm. Və düşünürəm ki, hələ doğrusu da budur. Zakir müəllim də elə düşünməyib heç vaxt. Yəni böyük ustadlar həmişə alətin hətta imkanlarından artıq düşünürlər ki, o aləti inkişaf etdirirlər və sevdirirlər xalqa, bizə, ifaçılara, ümumiyyətlə. Bilmirəm, bəlkə uzun danışıram. Bayağı, məsələn, Avaskulu müəllim bayağı deyirsiniz ki, nə boyda, nə olsun ki, qarmon ifasıdır. Mən inanıram ki, qarmonu da əldə götürsə nəsə ifa edəcək. Çünki istedadlı və nə qədər dürüst, təmiz, saf qəlbli insandır ki, bayağı deyirsiniz ki, gənclərə yol göstərir. Gənclərə yox, hələ artıq pensionerlərə də yol göstərir. Yəni biz, mənim özümə nə qədər dəfələrlə ki, sən niyə gəlmirsən, sən niyə iştirak eləmədin, əsl sənin yerindir. Bayaq söylədiniz ki, Türkiyədə, mən faktlar bilirəm ki, Özbəkistanda olub da keçən. O bizim yeganə insandır ki, o boyda delegasiya gedir, həmkarlar, filanlar, susurlar, yeganə insandır ki, tək müdafiə olunur. Nəinki müdafiə olunur və orada sübutlar, faktlar gətirməklə maşallah və sözüm də deyir, hamımızı müdafiə edir, yəni Azərbaycanı müdafiə edir və bugünkü gündə bayaq efirdən kənar söhbətlərdə də bilirdik ki, nə qədər yəni özünü düşünən, şəxsi mənafeyini düşünən insanlarımız var ki, Allah onlara da hidayət etsin, normal, düzgün, yəni vətəni sevmək namına yaşasınlar. Və Sərxan müəllim, sizinlə nə qədər maraqlı söhbətlərimiz olur. Məsələn, Sərxan müəllim mənə o vaxt dediyi sözlər həmişə bugün də yadımdadır ki, dünyaya deyir, açılan pəncərəsi sən qarmon. O yazılan bunları beynimə, yəni o qədər... Mən bayan, Əhsən mən deyəndə istəyirdim deyəm ki, əgər qarmonun Paganini-si Zakir Mirzədəsə, Azərbaycan instrumental ifaçılıq ənənələrini, aləti dünyaya tanıtdıran Ənvər Sadıqovdur. 10 il bu kişilə rehin olmuşum. 10 il təəssürat konsertinə gələndən sonra bütün dünyanı dəyişdi. Yəni mən bunu qorxmuram, ondan işləyəcəm. Bir dəfə lider də dedim bunu, dedi ki, məsələn, mən bəlkə onu ikisi də dedim yox, bugünkü gündə. Özdə onun musiqisini duyub, qiymət vermək, hər kişi işləyir. Çox sağ olun. Özünün dinləyicisi olsun. Sərxan müəllim, inanırsınız ki, mən düzdür, heç kim deyirsə tərif xoşlanmam, bəlkə də inanmıram o şeyə. Yaxşı şeydir, insan, amma inanırsınız ki, mənim boynuma yaxşı mənada məsuliyyət qoyursunuz. 2 qat məsuliyyət qoyursunuz. Hər sözünüzlə, hər istiqamətimizlə mən bir daha fikirləşirəm ki, vay,
yəni hara getdiyinə qədər, nə söz dediyinə qədər şu an yox, bu çətindir. Yəni bu fəxri adlar veriləndə mən hər bir stresə düşürüm. İlk dəfə əməkdar verəndə ki, məndən yaşca böyüklər var, ustadlar var. Yəni neysə də uzunçuluq olmasın. Yəni söhbəti gətirib çıxarmaq istəyirəm ki, biz hamımız bugün toplaşan insanlar və burada olmayan bəzi insanlar da var ki, bəli, bugün Allah ömür versin, vacib deyil ki, burada olan. Amma burada olanlar 100-102%, yəni Azərbaycan qarmon sənətini sevən, onun fanatı olan insanlar və o cümlədən də ruhu, Allah qəni-qəni rəhmət eləsin, ruhu şad olsun, Əli Haqşinasa, Əli qardaşımıza, Əli müəllimə. Çünki o da bizim, yəni həmin o dediyim fanatlardan biri idi ki, həyatını ona həsr eləmişdi. Başqa sahədə çalışdığı nə, amma fərqi yoxdur. Hansı məkanda olurdu, olsun. Bizim cəmi bir görüşümüz oldu, Vasılman. Yadınızda dərsən mən bir... Bəli. Çünki mən üzürlü sayım, onu da deyim ki, dəfələrlə olub ki, iştirak edilməmişim müəyyən səbəblərdən. Amma ürəyim hər zaman sizinlədir və bugünkü gündə də o qədər sözlər deyildi, onlara qoşuluram. Allah sizə ömür versin, Allah həyat yoldaşına, onu ürəkdən istəyən insanlara, əsl Azərbaycan qarmonunu sevən insanlara ömür versin. Çünki yəni, bu aləti yaşatmaq bizim həyatımızın doğrudan da hələ də ki, bütün flaqmanıdır, yəni niyyətimizdir, yolumuzdur və bu işdə kimin zəhməti varsa bizim fəxrimizdir, o cümlədən də siz sağ olun. Kimin zəhməti keçibsə var olsun, çox sağ olsun. Mən də imkanım dairəsində həmişə biraz gez görüşdüyümüzü nəzərə alsaq, hamısını birdən... Gözəl. Arzu Qədimov. Mənim təbirimcə Arzu bəy Qədim. Arzudur, mən ona Arzu bəy demirəm, amma Arzu bəy. Arzu bəy Qədim. Qarmon ifaçılığı sənətində onun da çox gözəl xidməti var. Şah musiqi məktəbini bitirib. Gəncədə musiqi kollecini uğurla başa vurub. Sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. Konsert fəaliyyəti var. Azərbaycan toylarında milli qarmonumuzu layiqincə dilləndirib. Bir müddət xarici ölkələrdə fəaliyyət göstərib və orada Azərbaycan diasporlarına yaxından kömək edib. Bütün tədbirlərdə o xaricdə yaşayan soydaşlarımızı tapıb, qrup şəklində onların tədbirlərini rövnəqləndirib. Həmçinin bir müddət Türkiyədə də fəaliyyət göstərib, orada da Azərbaycan qarmonunu sevdirib. Yəni, İğdır, Qars, o bölgələrdə ki, Azərbaycan türkləri tarixən öz torpaqlarında yaşayırlar, orada da Azərbaycan qarmonunu ürəklə səsləndirib. Arzu bəy musiqi dükkanı açıb, orada Azərbaycanın bütün çalgı alətləri satılır, həmçinin qarmonlar. Və xarici ölkələrdən gələn bizim soydaşlarımız, qarmon sevdalı insanlar, qarmon sevərlər, gəlib ondan qarmon alanda ən yaxşı qarmonları onlara verir. Çünki orada çalsınlar, qarmonu sevdirsinlər, tanıtırsınlar. Xahiş edirəm, ödülü, təqdirnaməni təqdim edirəm. Təbrik edirəm. Siz də oxuya bilərsiniz. O özü olsun. Həmən mətndədir. Olsun, evi yoxdur. Hörmətli Arzu Qədimov, musiqi və kültürümüzə sonsuz sevgi və təmənnasız xidmətinizi nəzərdə alaraq sizi görkəmli sənətkarımız, unudulmaz qarmon ifaçısı Əli Haqşinasın xatirəsinə həsr edilmiş ödül və təqdirnamə ilə dəyərləndiririk. Saygılarımızla Əli Haqşinas Fondu tərəfindən. Arzu özü saxlayır. Buyur Arzu. Sən onun təqdirnaməsində niyə şəkilsən? Azərbaycan qarmon ifaçılığı sənətinin
zirvəsi, Evet. qocamanı, ağsaqqalı, ulusu, öndəri, yol göstərəni, övliyası, piri Zakir Mirzə burada iştirak edir. Əməkdar artist, professor, sənətşünaslıq üzrə fəlsəfə doktoru. Bəli, professor dərəcəsi ona verilib, rəsmi hamımızın gözünün qarşısında 80 illiyində. Zakir Mirzə sənətə adi ifaçı kimi gəlməyib. Düşünürəm ki, Allah Teala onu məxsusi bu sənət üçün göndərib və bu sənəti yüksəyə qaldırıb. Mən elə bilirəm ki, o Azərbaycan qarmon sənətinin günəşidir, anteyidir, Heraklıdır, Everest zirvəsidir. Bugün də qarmon əlindən düşmür. 83 yaşın içindədir, 83 yaş az deyil. Allahın verdiyi ömürdür, nimətdir və o da Allah'a şükür edən insanlardandır. Dindardır, dinimizi sevir, ənənələri qoruyur, dini rituallarının hamısını yerinə yetirir. Və bugün də qarmon sənətində var, tədbirlərimizə çıxış edir və hər dəfədə öz sənət möhrünü vurur. Sənət ağsaqqalı kimi Zakir Mirzəyə söz verir. Həsən mən minnətdaram başda, siz olmalı hamıza. Günü günləri Allah sən dünyana gedənləri qəni rəhmət eyləsin. Ruhları şad olsun, məkanları beyiş olsun inşallah. O cümlədən Əli müəllim, Haşnadı, Allah qəni rəhmət eyləsin. Bu dərişənlərin elə danışığından da Əli müəllimin necə vurğuladılar, çox gözəl. Mən də özümü büyük xoşbəxt istəyəcəm ki, bugünkü günləri belə bir elm xadimləri qarşısında, belə bir sənətkarlar qarşısında, sözün əsl mənasında həm ustad sənətkarlar böyle yaşıyorlar, aynı zamanda söz ustaları böyle yaşıyorlar. Belə bir yerdə danışmaq əlbəttə ki, asan iş deyil, mürəkkəb iş. Lakin nədən mürəkkəb olsa da Allahın köməyi ilə mən öz fikrimi beləcə izah edə bilirəm ki, Əli Akşuna rəhmətli ilk dəfə gələndə bizimlə görüşməyi o istəmişdi və Allah qismət elədi. Həsən müəllim mənə zəng vurdu düşməsi və Zakir Mirzə səninlə də görüşmək istəyir. Həsən müəllim ümumiyyətlə hər dəfə mənə zəng çalanda mütləq xoş niyyətlə, səmimi qəlblə bizim özləri burada yaşayanlarla bağlı layiq olduğumuz tədbirə məni dəvət edeyim. Çünki Həsən mənim sözün əsli mənasında ona məni dəvət etməkdə bizim sözün əsli mənasında şəxsiyyət və gözəl memarlıqdan əlavə əsli qarmon ifadəsi və eyni zamanda özünə məxsus qarmon ifadəsində özünə məxsus yer tutmuş. Hətta onu da deyəlim ki 30 il qarmon ifadəsini eləməyən bir adam sonradan İlqar Kərmov, İlqar Ağa Abatulu mənim bu tərəfdən, Həsən mənim digər tərəfdən və nəhayət söz düşdü mənə də dedilər ki, bu 30 il ifa eləməyim. Dedim ona ki, telefonla danışdıq. Dedim, sən qətiyyən ifa eləməmsən, məndə boyundan almadı. Boyundan almadı. Sonraları mənə dedi ki, yox, mən qorxdum.
Nələr qalırsa? Dedi, yox, mən sizin sənət üzrün fanatıyam. Bir qədər mənimlə söhbət edəndən sonra baxdım, görmüşük və mənim adımı çəkəndə şübhəsiz ki, orada Ənvər mütləq adı çəkilməlidir. Elə adını da çəkdi. Dedi, bəs mən Muğam Bələşdə gəlmişəm sənətə. Dedim, sən də çox da telefonla mənə bir rəqs havası, ya bir muğam. Gəliş, mən baxım, görmüşsən, indi bu dəqiqə nə haldasan? Salmağa sana ixtiyarım var, yoxsa yox. Bu çox uzun söhbətdən sonra danışdıq. Təxminən bir 40 dəqiqə. Bu İlqar mənim başladı ifa etməyə. İfa edəndən sonra dedim ki, yox, Əhsən mənim saçan adam deyil. Böyük Allah deyil, böyük alimdir. Və eyni zamanda Abbasqulu mənim sözün əsl mənasında böyük alimdir. Onlar çaşan adam deyirlər. Onlar bilirlər ki, sən qarmanı ifa eləmirsən. Lakin indi 30 ildən sonra bunu arada bu qədər fasilə verdikdən sonra gözə indi nə alırsan? Bu ifa elədi telefonla mən bura açdım, dedim, yox, sən yalan deyirsən, sən hər gün çalışırsan. Əhsən mənim. Dedim ki, sən yalan deyirsən, sən hər gün çalışırsan. Çünki türelər ödəyirində, nə bileyim mən. Fırlamalar, şirinliklər, hər şey yerində. Hər əsas türeləri ki, düzgün o say hesabı ilə, üylə bağlı, məzmunu yol tapmış ifasızsa, deməli bu həmişə ifa edib. Ola bilməz ki, ifa eləməsin. Dedim, yox, sən yalan deyirsən. Dedim, yalan demirəm, qorxumdan deyirəm. Bir zarafat deyil. Bu gözəl insan. Özü eyni zamanda sözün əsli mənasında mən deyəcəm ki, mən bunu bir əhsən mənə bilmişəm. O, heç vaxt məşq eləməmiş, ifa eləyəndə. Elə ifa edirlər ki, elə bir şey, bunlar hər gün 8 saat sardılar. Əhsən mənimlə, bu əhsən mənimlə daimi var. Sarxanda oyunları əhsən mənimin 75 illik tədbirində Sarxan mənim bizim qardaşımızda, əzizimizdə dedim ki, onun ifası orada təranım olundu və dedim, nə gözəl, nə qəşəng, təmiz, hər şey öz yerində. Sonra mənə qayıt deyil ki, Əhsən müəllimin tədbirində. Bəs sən necə oldusan burada da belə bir ifa göstərdin ki, ham durdu ayağa. Dedim, yox, birinci sən durdun ayağa. Sonra ham durdu ayağa. Elə burada elə səndən elə Firuz müəllim deyil. Bizim əzizimiz, hamımızın dostumuz, bizim ailənin üzvü, Ağay Mahmud, orada onları deyər. Azər, mən deyərdim, Əhsən müəllimin tələbəsi, eyni zamanda çox gözəl musiqiçidir, gözəl də insandır. Əli Akşınaz rəhməti ikinci dəfə Bakıya gələndə yenə Əhsən mənim mənimləmiş ki, daha ki, görüşəcək inşallah Əli mənim gəlir. Ağzıval mənimdə bir Allah şahiddir. O da oradaydı. Dedi mənə ki, səndən halallıq almaq istəyim. Dedim ki, neyin halallığını? Dedi, sən bir qəlbimdə bəstələdiyim və ifa etdiyim səylə rəqsi var. Onu mən ifa eləmişəm və istəyirəm onu burada levdə yazdırım. Doğrudan doğru rəqs havası çox ifa olunmadı.
Heç mən özüm dolmuşuma ifadə edirdim. Ama qalmışdı. Sonra baxdım ki, Abbasqulu müəllimin danışığından bu rəsabası çox xoşa gəldi. Özü də biraz çalışanlardan uzaq olsa onu da deməliyəm ki, biraz mürəkkəb rəşdi. Bunu bu necə təmiz öyrənib rəhmətli, necə qəşəng düz öyrənmək və düzgün tərzdə onu ifa etmək. Bu hər zaman nəsib olmur. Görün bunun rəhmətli nə qədər böyük musiqi idi və onunla əlavə Əhsən məndə vurğuladı, Alsun məndə vurğuladı, Əmmər qardaşım vurğuladı, ondan sonra Salhan qardaşım vurğuladı. Bu qarman alətinin tanınmasında müstəsna yeri vardı onun. Buradan Üzeyir Bey'in əsərindən tutmuş, Uverturanın tək çalır. bəli, Uverturanı. Bizim, bütün Avropa, dünyalaşı onu bütün Avrupa'ya yaymışlar. Bakın görün bu rəhmətliyin nə qədər qarmona bağlı bir insandır və Azərbaycan musiqisinə bağlı insandır. Sözün əsl mənasında Azərbaycanlıdır. Və sözün əsl mənasında Azərbaycanın görün nə boyda dahiləri, duhaları olur ki, dünyada buna ehtiyac duyulur. Elə muğamlarımızın özünün son dövrdə tanınmasında birinci vitse-prezident Mehriban xanımın nə qədər böyük xidmətləri var. Allah ona can sağlığı versin. Başta prezidentimiz İlham Əliyev olmaqla baxan. Allah onlara möhkəm can sağlığı. Allah onları bizə çox görməsin. Var olsunlar həmişə. Muğamçıların evi yok idi. Kalmışlar Məhter. Ama muğamçılar da muğam mərkəzi yarattılar. Ben muğamımızı dünyaya yaymakta buranın müstəsna yeri var. Ben bu çıxışımla son sözü belə deyə bilirəm ki, Allah Teala əli haqqına deyil, gəlir rəhmət etsin. Allah Əhsən mənim başta olmalı. Bu dəyərləşənlərin hamısına möhkəm can sağlığı, uzun ömür, ailə sağlığı, xoşbalık alacaq. Çox sağ olun.